Hello dear students. Üçüncü videoda mən sizə 24 yanvarda keçirilmiş sınav imtihanında olan sualların izahını verəcəm. Gəlin birinci sualdan başlayaq. Here's a boşluq verilib və altda bir şəkil var. Şəkilə uyğun variantı tapmalıyıq. Burada düzgün cavab B variantı olur. Taxi driver cümləni tamamlayaq. Here's a taxi driver. Yəni o taksi sürücüsüdür. Digər variantlardakı sözlərin tərcüməsinə baxaq. Doktor, həkim, teacher, müəllim, farmer, fermer, engineer, mühəndis. İkinci sual, find the correct variant, düzgün variantı tapın. Şəkilə baxırıq və düzgün cavab B variantı, Big Ben. Yəni bu şəkildəki saat qüdəsinin adı Big Ben'dir. Üçüncü sual, choose the correct translation, düzgün tərcüməni seçin. Friday, cümə deməkdir, düzgün cavab D variantı, günlərindən biridir. Dördüncü sual, choose a correct variant, düzgün variantı seçim. It's hot and sunny. Yəni, isti və günəşli olan fəsilimiz hansı fəsildir? Yay fəsildir. Düzgün cavab Y variantı, summer. Beşinci sual, put a, boşluq verilib, wind rains. Yağış yağanda nəyi götürürük? Ona baxaq variantlara. Snowball, qar topu, bu deyil. Wind, külək, bu da deyil. Düzgün cavab C variantıdır. Raincoat, yağış qurtqası. D, tree, ağac, bu da deyil. Və rain, yağış, bu da uyğun deyil. Altıncı sual. What are these? Yəni, bunlar nədir? Bunlar paper clips adlanır. Düzgün cavab C variantı. Yedinci sual. Choose a correct translation. Düzgün tərcüməni seçin. Maraqlı, interesting deməkdir. Düzgün cavab D variantı. This is a, 8-ci sualda deyir, this is a boşluq verilib və şəkilimiz var. Bu nədir? Stamp-ı düzgün cavab A variantı olur, this is a stamp, yəni marka. 9-cu sual, choose a different answer, fərqli cavabı seçin. Variantlara baxırıq burada, hansı söz fərqlidirsə o variantı seçəcəyik. Baxaq, water, su, fruit, meyvə, milk, süt, apple, alma deməkdir. Burada fərqlənən D variantındakı country sözüdür. Yəni D variantındakı bütün variantlarda olan sözlər, yəni D variantından başqa həmin sözlər ərzaqlardır. 10-cu sual. Choose a correct answer, düzgün cavabı seçin. Which country is Paris in? Yəni Paris hansı ölkədədir? Bu düzgün cavab B variantıdır. France, yəni Fransa. Bu qədər əziz şagirdlərimiz. Sualların izahı burada yekunlaşdı. Növbəti sınav imtihanlarında sizə uğurlar. Və çalışın 5-ci sinif ingilis dili kitabındakı keçirilən mövzuları təkrarlayasınız. O zaman daha yüksək bal toplaya biləcəksiniz. See you later.